Prezident İlham Əliyevin Belarusa səfəri zamanı iki ölkə arasında hərbi əməkdaşlıq barədə memorandum da imzalanıb. Mövzunu studiyamızın qonağı hərbi jurnalist Rəşad Süleymanovla müzakirə edəcəyik. Xoş gəlmisiniz Rəşad müəllim. Rəşad müəllim, Prezident İlham Əliyevin Belarusa səfəri zamanı hər iki ölkə başçısı qeyd elədi ki, ölkələr arasında hərbi sahədə uğurlu əməkdaşlıq mövcuddur. Sizcə bu səfərin hərbi əməkdaşlığı daha da gücləndirməsinə təsiri necə olacaq? Azərbaycan və Belarus arasında, cənab prezident də qeyd etdiyi kimi, hərbi və hərbi texniki sahədə əməkdaşlıq dərin köklərə bağlıdır. Hələ bu Sovetlər dönəmindən başlayıbdır. Və müstəqillik illərində Belarus Azərbaycanın silah və hərbi texniki ilə təchizatında mühüm yer tutan dövlətlərdəndir və bu ilk beşlikdə yer alır Belarus. Azərbaycan 2000-ci illərin əvvəllərindən Belarusdan çoxlu sayda tanklar, zirehli transportiyorlar, arteriya vasitələri, radioelektron vasitələr əldə edibdir və eyni zamanda müdafiə sənayesi sayəsində də sıx əməkdaşlıq var. Belarus şirkətləri dəfələrlə Azərbaycanda keçirilən sərgilərdə iştirak ediblər, təqdimatlar keçiriblər və Azərbaycanın hərbi rəsmiləri də mütəmadi olaraq Belarusa səfər edir, oradakı yeniliklərlə tanış olur və Azərbaycan Silahlı Qüvvələrində onların tətbiqi məsələlərini nəzərdən keçirirlər. Düşünürük ki, cənab prezidentin bu səfəri hərbi texniki əməkdaşlığın növbəti bir və mühüm bir mərhələsinin başlanğıcını qoydu, hansı ki, bu səfər çərçivəsində Azərbaycan Müdafiə Nazirliyi ilə Belarus arasında hava hücumundan müdafiə silah və texnikalarının çatdırılmasına, tədarükünə dair də memorandum imzalandı. Onu qeyd etmək istəyirəm ki, Belarus hərbi sahədə MDB məkanında ən sürətli inkişaf prosesi gedən və müasir hərbi sənaye kompleksində malik olan ölkələrdəndir. Ötən dövrdə nəzər salsaq, Azərbaycanda Belarusun iştirakı ilə bir sıra layihələr həyata keçirilibdir. Qeyd etmək istəyirəm ki, həmin memoranduma mən toxunmaq istəyirəm ki, Azərbaycan və Belarus arasında hava hücumundan müdafiə silah və texnikalarının təchizatı, onların modernləşdirilməsi ilə bağlı əməkdaşlıq 2005-ci illərə təsadüf edir və Belarusun Tetraider şirkətinin iştirakı ilə Azərbaycan da ASA zenit raket komplekslərinin və S-125 zenit raket komplekslərinin dərin müasirləşdirilməsi həyata keçirildi və bu günləri həmin o komplekslər Azərbaycan Silahlı Qüvvələri tərəfindən həm hərbi paradlarda nümayiş etdirildi, həm də cəbhə xəttində ötən illərdə düşmənin hava platformalarının bir neçəsinin, pilotsuz aparatlarının vurulmasında həmin vasitələrdən istifadə edildi. Eləcə də Belarus bildiyimiz kimi 2013-cü ildə Azərbaycana Buk-MB zenit raket kompleksinin satışını həyata keçirdi və bu raket komplekslərdə özünün imkanlarına görə bu günləri geniş bir imkanlara malikdir. Belarusun digər bir müəssisəsi ötən il Azərbaycan Müdafiə Nazirliyi ilə birlikdə Azərbaycanda hava hücumundan müdafiə silah və texnikalarının təmir və servis mərkəzinin açılışını həyata keçirdi və bu günləri həm müəssisə, həm modernləşmə işləri həyata keçirir, həm də təmir işlərini həyata keçirir. Yəni, belə baxdıqda Azərbaycan hərbi texniki sahədə müxtəlif sahələrdir. Yəni, burada həm hava hücumundan müdafiə silah və texnikalarını götürək, həm quru qoşunlarına aid texnikalarını götürək Belarusla yaxından əməkdaşlığa malikdir və çox mühüm bir məsələni də burada vurgulamaq istəyirəm ki, bu ilin ortalarında Azərbaycan Belarusdan Polonez yaylım ateşli sistemini əldə etdi. Polonez raketlərinin alınması qonşu, yəni düşmən ölkədə də geniş bir ajiotaja səbəb oldu, hansı ki, bu raketlər düşmənin əlində olduğu ehtimal edilən İskəndərlərdən də daha üstün imkanlara malik idi və Azərbaycan həmin raketləri ilk dəfə iyun ayında nümayiş etdirdi və bu Azərbaycan bu uzun mənzilli raketlərin Belarusdan sonra ilk xarici istifadəçisi oldu. Bəs ümumiyyətlə, Belarusla hərbi əməkdaşlıq Azərbaycan üçün hansı siyasi əhəmiyyətə malikdir sizcə? Belarus bu günləri, qeyd etməsindən ki, həm Azərbaycan MDB çərçivəsində Belarusla müxtəlif sferalarda əməkdaşlıq mövcuddur. Eyni zamanda Belarus Kollektiv Təhlükəsizlik Müdafiə Təşkilatının üzvüdür və o təşkilatla düşmən Ermənistan da təmsil olunur. 2016-cı ilin aprel döyüşləri zamanı Azərbaycan prezidentinə ilk zəng edənlərdən biri Belarus prezidenti cənab Lukaşenko oldu və o Azərbaycanın öz dəstəyini ifadə etdi və Belarus dəfələrlə həm kollektiv təhlükəsizlik müdafiəsi təşkilatı çərçivəsində, həm də
digər platformalarda Azərbaycanın mövqeyini müdafiə edib və etməkdə davam edir. Nəzərə almaq lazımdır ki, son günlərdə də bu kollektiv təhlükəsizlik müdafiəsi təşkilatının katibi postunda Ermənistanın nümayəndəsi ilə bağlı məsələdə də Belarusun sərgilədiyi sərt mövqe, hətta Ermənistanda da belə deyək ki, bir narazılığa səbəb olmuşdu və Ermənistanın baş naziri vəzifəsini icra edən Paşinyanın çıxışı ardınca Belarusun xarici siyasət dairəsinin verdiyi bəyanatları da göstərdi ki, Belarus Ermənistanla bağlı mövqeyində sərt olmaqda da davam edəcəkdir. Çox təşəkkür edirik sizə. Sağ olun. Xatırladaq ki, qonağımız hərbi jurnalist Rəşad Süleymanov idi.